Ukrayna arasında yaranan gerginlik bölgede yeni müharibə təhlükəsi yaradır. Bir neçə gün əvvəl keçirilən NATO-Rusiya samitindən nəticə çıxmadığını görən Moskva, Minskdə təlim keçərək Ukrayna və tərəfdarlarını müharibə ilə hədələyib. Ukrayna Rusiyanın ölkə sərhədinə 100 minlik əskər və ağır silahlar göndərdikdən sonra Kiyev şəhərinin meri Vitali Kliçko soyuq müharibə dövründən qalan bütün bunkerlərin təmiri barədə göstəriş verib. Hər bunkerdə 350 nəfərin yerləşməsi və 2 həftə qalması üçün hər cür şərait var. Bunkerlərin içinə 400 istifadə olunmamış qaz maskası qoyulub. Hazırda Kiyevdə 500 tam təchiz olunmuş bomba sığınacağı və 4000-dən çox yeraltı bunker var. Bunların arasında yeraltı avtodayanacaqlar, zirzəmilər və buna bənzər yerlər var və 2 milyon 800 min insanı qorumaq üçün hazır vəziyyətdə saxlanılır. Ukraynalı tarixçi Gerasimov The Telegraph nəşrinə müsahibəsində biz tarixdə ilk dəfədir ki, belə bir şey edirik. Çünki tarixdə ilk dəfədir ki, kənardan işğal təhlükəsi ilə üz-üzəyik deyə bildirib. Rusiya dövlət televiziyalarında yayımlanan verilişlərdə isə Ukraynanın bu hazırlıqları isteriya kimi qiymətləndirilib. Sevinç Hüseynova, Elvin Məmmədov, MİS TV.